Hər vaxtınız xeyir kanal izləyicilərimiz. Hal-hazırda Masazır qəsəbəsində Qurtuluş 93 kompleksindəyik. Stadionlar tərəfdə, binalara yaxın bir yerdə, yaxınlığında orta məktəb olan, özü üçün inşa olunmuş belə bir gözəl həyət evi təqdim edirəm sizlərə. Həyət evi ümumi 3 sota yaxın torpağın üzərində inşa olunub, sənədlərimiz var, qaydasındadır. Həyəti gördüyünüz kimi bu hissədə meyvə ağaclarımız var, tərəvəzlər əkilib. Su, işıq, qaz sayğaçlaşıb tam hazırdır. Və ən əsas odur ki, mərkəzi kanalizasiyası var. Yaxınlarında da məktəbi var. Təzə orta məktəbi var. Qurtuluş kompleksinə yaxın bir yerdədir. Evin üz görünüşünü görürsünüz. Kürsünü gördüyünüz kimi qəlbidir, hündürdür. Betondur. Və evin bir ilə ikinci mərtəbənin arası da betondur. Evin ümumi otaq sayı 5-dir. Sənədli bir evdir. Və istəyirəm qalxaq bu hissəyə. Evin yanlarında da ərazisi var. Üz görünüşünü bu hissədən görürsünüz. İstərdim buradan belə bir arxasına keçmək yeri də var. Həyəti bu hissədən göstərim. Binalara yaxındır. Təm şəraitli bir yerdir. Giriş qapı hissəsidir. Sonra qədər izləməyə tövsiyə edərdim. Əl qapısı ayrıdır. Pultla darvazası ayrıdır. Və burada da oturub durmağa yer var. Su, yağışlar üçün trapda qoyulub. Həyətin döşəməsi gördüyünüz kimi tam ətdaşdan özlənilib. İlk çox keyfiyyətlə inşa olunub. Ən əsas odur, qoşa daşla dikilib. Və daxil olur evin içinə. Dəhlizi genişdir. Ümumi dəhlizin eni 3 metrə yaxındır. Döşəmə qranit, 6 tam istifa oldu. Keyfiyyətli iş görülüb. Burada qoşa qapıda, qoşa qapının arxasında bizdə böyük bir qonaq otağımız var. Onu göstərəcəm sizlərə. Belə qonaq otağımızdır. Döşəmə bu hissədə bahalı, laminatdır. Ev keyfiyyəti inşa olunub. Evdə hal-hazırda yaşayış yoxdur. Çox az bir miqdar vaxt belə deyə yaşayış olub. TV çıxış xətti bu hissəyə verilib, böyük pəncərlərləndir. Qonaq otağımın bu hissədən də görünüşünü göstərmək istəyirəm. Keyfiyyəti göz qabağındadır. Və bir daha təkrar üçün vurğulayım ki, evin bir ilə ikinci mərtəbənin arasında monolit beton var. Pləkən hissəsi gördüyünüz kimi fıstıq ağacındandır. Burada bizdə mətbəximiz var. Belə bir mətbəxdir. Tam təmirdir. Evin iç qapıları, keyfiyyəti qapıları qoyulub. Mətbəxin də döşəməsi qranitdir. Altı tam şəkildə istifa olunub. Və belə ümumi görünüşü var. Olmayanlar qismət. Gözəl bir evdir. Evin qiyməti video görüntünün məlumat yerində var və videonun sonunda da qiymətlə bağlı məlumat veriləcək. Və burada birinci mərtəbədə sonuncu baxacağımız yer belə bir təmirli, gözəl təmirli olan hamam otağıdır. Evin bir əndə hamam otağı yuxarı mərtəbədə var. Pləkən altında boş bir yeri var. Və qalxıb yuxarıda olan şərait hissələrə təqdim edəcəm. Pləkənin görünüşünü görürsünüz. Dəhlizsən özün ayrıca pəncərəsi var. Ev videonun əvvəlində qeyd elədiyim kimi 5 otaqdan ibarətdir. Yuxarıda qapıların çeşidi tam fərqlidir. Burada bizdə ancaq yataq otaqlarıdır. Hal-hazırda birinci yataq otağına baxırıq. Döşəmə laminatdır, laminatın altı betondur. Tam qoşa daşla tikilib, keyfiyyətlə tikilib. Sənədlərimiz əşi qaydasındadır. Və burada bizim böyük bir yataq otağımızdır. Sözün həqiqi mənasında böyük yataq otağıdır. Ən əsası odur ki, evdə sənəddir. Burada bizdə eyvana çıxış var. Balkona çıxış var və o biri yataq otağının balkona çıxışı var. Yuxarıdan ümumi görünüşünü göstərirəm sizə həyətin. Duz gölündə mənzərəsi var. Və keçib sizlərə digər yataq otaqlarını göstərəcəm. Və burada da böyük bir yataq otağımız var. Tavan hissəsi figurla işlənilib. Və bir qədər göstərdim ki, buradan da eyvana çıxışı var. Evin ümumi 4 yataq otağı var, bir qonaq otağı, hər mərtəbəsində hamam otağı var. Bu da hamam otağı yuxarı mərtəbəyə aid olan. Artıq şərhə ehtiyac yoxdur. Hər şey göz qabağındadır. Evimizin qiyməti də 135 min manata deyilir. Video görüntünün məlumatı yəni qiymətlə bağlı bir daha məlumat olacaq. Ən əsas odur, sənəddə evdir. Masazırda Qurtuluş 93 kompleksinə yaxın bir yerdə sizlərə 5 otaqdan ibarət 2 mərtəbəli. Şəxsi tikili həyət evi təqdim elədim. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.